Aziz və hörmətli Araz News müxatəbləri, bu gün səşənbə İspan ayının 21-i sizləri yeni bir gündəm və təhlil proqramı ilə salamlayıram. Keçən həftələrdən bəri toyuğun və qırmızı ətin qiyməti hər gün bahalaşır və son günlərdə toyuq əti 15 min və qırmızı ət 120 min tümənə çatıbdır. Qiyməti kontrol etmək üçün atılan tozi mərkəzlərində isə yetərincə ət tapılmır. Bu yüzden insanlar gün çıxmadan mərkəzlərin önündə saatlərcə səfdə dururlar. Onların bir çoxu da bəzən əliboş evə dönürlər. Bunun nədəni isə ətin qıtlığıdır. Tehran dövləti bu durumu kontrol edə bilmir. Ət ithalını əllərinə alan dövlət və hükumətə bağlı mafiyalar 4200 tümənlik dolar ilə əti varid edirlər, ancaq həmən bu ətləri başqa ölkələrə ixrac edib gəlirlərini artırlar. Dövşənbə İspan ayının 20-si iki millət vəkili yerli xəbərçilər ilə müsahibə edib, ət bahalığında qaçaq konusunu vurguladılar. Behşər xalqının millət vəkili Əli Muhammed Şairi ətin qıtlığını qondarma bir qıtlıq bilib, ölkəyə canlı heyvan ithal olunur, ancaq uçaq və gəmidən boşaldıqdan həmən sonra başqa bir gəmi və uçaq ilə sadir olunur, dedi. Fəlavərcan şəhrinin millət vəkili Nasir Musavi də qaçaq konusunu vurgulayıb, ət sınırların dışına özəlliklə Əraq ölkəsinə qaçaq olunur, dedi. Bu arada ətin bahalığını və qıtlığını fürsət bilənlər fasit olunmuş ət və heyvan ləşindən çərxlənmiş ət bəstələri tolit etməyə başlayıblar. Pənçənbə İsfəndin 16-sı Şərqi Azərbaycan Ustanının Təzirat İdarəsi 1 ton fasit ətin tutulmağını açıqladı. Təziratın yaydığı bilgilərə görə, məskünü bir evdə tarixi soğuşmuş ətlər və heyvan ləşinin yeyilməyən bölümləri behdaşlı olmayan bir durumda çərxə verilib satışa hazırlanırmış. Artırmalıdır ki, sınırları qorumaq və qaçağı kontrol etmək sipahın əlindədir. Bu yüzden iqtisadi və siyasi təhlilçilərə görə ət mafiyası həm Tehran hakimiyyəti və dövlətində əlləri var, həm sipahı pasdaranda. 6 aydır aylıqlarını almayan Balaxanlı səddin işçiləri Qəzvin ustandarısının önündə etiraz üçün toplandılar. Bu etiraz Döşənbə İsfənd ayının 20-sində baş verdi. İşçilər həftələr öncədən dalı qalmış aylıqları və bayramlıqlarını peymankardan tələb ediblər. Peymankar isə dövlət 97-ci il üçün işçilərin aylıq etibarlarını verməyibdir deyə cavablayıbdır. Bu yüzdən işçilər Qəzvin ustandarısının önündə toplanıb, ustandardan bu sorunu çözmək istəyirlər. İşçilərin əllərində olan plakartlarda Balaxanlı səddin işçiləri bu il bayramları yoxdur deyə yazılmışdır. Artırmalıdır ki, bu eyni Zəhra şəhristanında olan Balaxanlı səddində 130 işçi çalışır və 5 şəhərin içməli suyu bu səddən təmin olunacaqdır. Ancaq dövlətin səddin 97-ci il üçün ayrılan etibarı kəsibdir. Beləcə 6 ay çalışmaqdan sonra bayram qabağı işçilərə nə aylıqdan xəbər var və nə də bayramlıqdan. Zəngənin Səma adlı ibtidai qız mədrəsəsində bayram ənənələrimizdən olan təkəmçi mərasimi icra olundu. Əsil Azərbaycan geyimlərində gözləri oxşadan qız öyrənciləri bayram dəbləri və sünnətlərindən olan təkəmçi mərasimini maraqla ifadə etdilər. Artırmalıdır ki, kösa və keçəl və təkəmçi mərasimləri türklərin əskidən bəri bayram ayının son günlərində icra etdikləri mərasimlərdəndir. Bu mərasimdə ağaçdan yontalanmış erkək keçi təkənin simgəsidir və kəndin çobanı tərəfindən qapı-qapı dolanıb bayramın gəlməyini xəbər verib muştuluğunu alır. Təəssüflə, Güney Azərbaycanda milli yönetim iş üstündə olmadığı üçün öz dəblərimiz, kültür və tariximizi gənc nəsillərə intiqal verməkdə müşkildəyik. Urmiye Ustanı, İran dövləti və terrorist qrupların ortaq totəsi bölüm 1. Azərbaycan türklərinin Xəzər və Türkiyə ilə coğrafi bağlantısını kəsmək Rus emperializminin gəlişdirdiyi bir stratejidir. Onun üçün zamanında Ruslar Azərbaycanın tarixi Çuxursat vilayəti, yəni İrəvan xanlığını topraqlarına erməniləri yerləşdirdi və orada Ermənistan quruldu. Daha sonra Bakı və Naxçıvanı ermənilərə verməyə çalışdılar. Yalnız Azərbaycan türklərinin mücadiləsi və Türkiyənin yardımı ilə bu proje başarısız oldu. Eyni tarixdə Urmiye və Salmasda
Erməni dövləti qurmağa çalışdılar ki, o da Türkiyənin yardımı ilə başarısız oldu. Yalnız daha sonra Azərbaycanın Zəngəzur vilayətini ermənilərə verərək Kuzey Azərbaycanla Türkiyənin bağlantısı kəsildi. Ruslar bu projədə erməniləri xidmətə aldılar. Eyni projə uzun sürədir İran dövləti tərəfindən icra olunur. İran dövləti nə şəkildə olursa olsun, Güney Azərbaycanın Xəzər və Türkiyə ilə coğrafi bağını kəsmək istəyir. Onun üçün Astara və Heyran Azərbaycandan alınıb Gilana verildi. Ayrıca Ərdəbili Təbrizdən ayırıb üstündən Azərbaycan adını qaldırdılar. İran dövləti Güney Azərbaycanın qərb bölgəsində isə Kürd azınlığını işə alır. Kürd əşirətlərini Azərbaycanın batı sərhədlərinə yerləşdirilməsi, Araqdan gələn Kürd qaçqınlarının Urmiyəyə yerləşdirilməsi, Batı Azərbaycana terror yandaşı ustandar təyin edilməsi və Batı Azərbaycanda ən üst icraî məqamların terror yandaşlarına verilməsi hamısı bu projənin bir parçasıdır. İndi isə sıra-sıra Urmiyə ustanı xəyanətinə çatıb. Uzun zamandan bəri terror qrupları Batı Azərbaycanın tarixi kimliyini inkar etmək və oranı Kürdistan kimi göstərmək üçün Batı Azərbaycana Urmiyə ustanı uydurmasını işlədirlər. Yalnız çox maraqlıdır ki, artıq bu ad İran dövlətinin ən üst rəsmi məqamları tərəfindən işlədilir. Bu məsələ terror təşkilatları ilə İran dövlətinin bu məsələdə ortaq bir strateji ilə hərəkət etdiklərini göstərir. Gələcək proqramda bu haqda daha artıq izah verib, bu totəə ilə mücadilə yolları haqqında danışacağıq. Bir sonraki gündəm və təhlil proqramına dək sağ və əsən qalın.